Salam, çox dəyərli kanal izləyiciləri, hər vaxtınız xeyri olsun. Talıbovun kitabından izahlara davam edirik. Mövzumuz iki sonlu çoxluğun birləşməsi, kəsişməsi və fərqinin elementlərinin sayı. Bilirsiniz ki, bundan öncə biz çoxluq anlayışı haqqında danışmışdıq. Heç bir elementi olmayan çoxluq haqqında danışanda demişdik ki, bu cür çoxluğa boş çoxluq adlanır. Yəni, heç bir elementi yoxdur. Amma elementi olan çoxluqlar da iki yerə bölünür. Sonlu sayda və sonsuz sayda olan, yəni elementlərinin sayı sonlu sayda və sonsuz sayda olan çoxluqlar var. Əgər ki, elementlərinin sayı sonsuz sayda olarsa, bu cür çoxluqlar sonsuz çoxluqlar adlanır ki, məsələn, bunlara da nümunə olaraq natural ədədləri gətirmək olar. Natural ədədlər çoxluğunu bir, belə deyək, tək ədədlər çoxluğu, cüt ədədlər çoxluğunu yəni gətirmək olar ki, nümunə olaraq bunların sayı sonsuz saydadır. Yəni bir sonu yoxdur. Və sonlu çoxluqlar hansılardır? Sonlu çoxluqlar isə müəyyən sayda elementləri olan. Məsələn ki, bir rəqəmli ədədlər çoxluğu, iki rəqəmli ədədlər çoxluğu. Bunlar müəyyən sayda elementi var. Məsələn ki, 1, 2, 9 dənə bir rəqəmli ədədlər var. 9-a qədər gedir. İki rəqəmli ədədlər harada qutarır? Məsələn ki, ondan başlayacaq. 99-da qutaracaq. Yəni, müəyyən sayda elementi varsa, bunlar sonlu çoxluqlar adlanır. Və bugün biz bu sonlu çoxluqların birləşmə, kəsmə və fərqinin elementlərinin sayının tapılmasını öyrənirik. Bunun üçün neyirik? Nəyə görə biz bunları öyrənirik? Bilirik ki, məsələlər verilir. Yəni, qarşımızda məsələlər olacaq. Və bu məsələlərdə çox zaman, çox vaxt elementlərin yazılışı yox, yəni elementləri yazmaq yox, bu elementlərin sayı soruşulacaq və bu sayı veriləcək. Bu sayın tapılması, yəni birləşməsində olan elementlər, kəsişməsində olan elementlərin sayı, fərqində olan elementlərin sayı soruşulacaq, tapılması istəniləcək. Bunlar üçün biz nələri bilməliyik? İlk öncə qaydanı bilməliyik, düsturu bilməliyik, nələr etməliyik, bunu bugün bunlarla tanış olarıq. Əgər ki, iki sonlu çoxluğun birləşməsinin elementlərinin sayını tapmaq istəyiriksə, bu zaman hər iki çoxluqda olan elementlərin sayını toplayıb, bu cəmdən, alınan cəmdən bu iki çoxluqda olan ortaq element, yəni ki, bunların kəsişməsində olan elementlərin sayını çıxsaq, bu iki çoxluğun birləşməsində olan elementlərin sayını tapmış olarıq. Buna da nümunə olaraq kitabınızda bir misal verib, məsələn ki, A çoxluğu, B çoxluğu verib, elementləri də yazılıb, 2, 3, 5, 7, 8, 9, A çoxluğun elementlərinin sayı bərabərdir 6-ya, yəni elementlərin sayını göstərmək üçün həmin çoxluq mötərizə daxilində yazılıb, qarşısında, yəni ki, əvvəlcə N yazılır, daha sonra da çoxluq mötərizə daxilində yazılır. Bu, nəyə göstərir? Çoxluğun elementlərinin sayı bərabərdir, məsələn ki, müəyyən sayda göstərilə bilər. 6-dır. B çoxluğunda olan elementlərin sayı 4-dür. Və bunların kəsişmə, yəni ortaq elementlərin sayı da 3-ə bərabər olur. 6 ilə 4-ü topluyuruq, neyirik? Çıxırıq 3-ü. Buradan da bir qayda olaraq demək istəyirik ki, iki sonlu çoxluğun birləşməsində olan elementlərin sayını tapmaq üçün hər ikisində olan elementlərin sayını toplayıb, bu çoxluqların kəsişməsində olan elementlərin sayını çıxmaq lazımdır. Əlbəttə ki, birləşmənin, bu iki çoxluğun birləşməsində olan elementlərin sayının tapılması digər bir qaydası da var. Necə edirik? Hər iki çoxluqda olan elementlərin fərqi, belə deyək ki, A-da olub B-də olmayanın üzərinə, B-də olub A-da olmayanı gəlib və üzərinə bir də bu iki çoxluğun kəsişməsində olan elementlərin sayını gəlsək, bu iki çoxluğun birləşməsindəki elementlərin sayını tapmış olar. Bunun üçün də belə bir düstur yazırıq. Say A-da olub, yəni A ilə B-nin fərqi. Üzərinə gəlirik. Say B-də olub, A-da olmayan, yəni A ilə B-nin fərqi. B ilə A-nın fərqi üzrünü sayın. Üstə gəlirik. N A ilə B-nin kəsişməsi bərabərdir N A birləşmə B.
Bax bu düsturdan da istifadə edib neyirik biz? İki çoxluğun birləşməsinin elementlərin sayını tapa bilərik. Və ya fərqini tapmaq istəyiriksə, hər hansı bir B ilə A-nın fərqi və ya da A ilə B-nin fərqini tapmaq istəyirsə, bu birləşmədən adi şəkildə belə deyək də bunun üçün bir düsturu da yazaq. N A birləşmə B-dən sadəcə çıxmalıyıq. Məsələn ki, A N A-nı, yəni A çoxluğunun elementlərinin sayını çıxsaq, N fərq N element B ilə A-nın fərqini tapmış olarıq. Yəni B-də olub A-da olan olmayan elementlərin sayını taparıq və yaxud da bu birləşmədən B elementlərinin sayını, B çoxluğunun elementlərinin sayını çıxsaq, nəyi tapmış olarıq? A ilə B-nin fərqini tapmış olarıq. Yəni A-da olub B-də olmayan elementlərin sayını tapmış olarıq. Daha ətraflı çalışmaların izahı zamanı danışarıq. Ona görə də vaxt itirmədən neyirik, çıxırıq. Birləşməsi yaxşı birləşməsini yazdıq müəllim. Fərqin tapılmasını yazdıq. Kəsişməsini necə edirik? Yəni artıq məlumdur ki, kəsişməsini də tapmaq üçün neyirik biz? N, yəni bunu da yazaq sonuncu düsturu A birləşmə B. Bundan neyi nəsək? Çıxırıq. A fərq B. Üstə gəl. B fərq A. Bərabərdir. N. A kəsişmə B. Yəqin ki, qaranlıq qalmadı. Yəni ki, iki çoxluğun birləşməsində olan elementlərin sayından A ilə B-nin fərqi, yəni ki, bu iki çoxluqların elementlərinin fərqinin cəmini çıxsaq, bu iki çoxluğun ortaq elementlərin sayını tapmış olarıq. Davam edək. Çalışmaların həlli zamanı. Düzü, Ehlers-Venn diaqramı köməyi ilə də biz bu elementlərin sayını tapmış olarıq. Məsələn ki, elə bu A və B çoxluqların birləşməsində olan elementlərin sayını tapmaq istəyiriksə, ilk öncə bundan öncə də dediyimiz kimi neyirik? Ortaq elementlərin sayını yazırıq. Neçədir? 3-dür. A-nın elementlərin sayı 6-dırsə, ortaq 3 varsa, deməli burada da 3 olacaq. B-nin elementlərin sayı 4-dürsə, ortaq 3-dürsə, burada 1 olacaq. Bundan sonra da neyin edirik? Bunların cəmi nəyə bərabər olacaq? 7. 3 üstə gəl, 3 üstə gəl, 1. Bərabər də 7 edəcək. Yəni ki, fərq, bax yuxarıda olan bu cürdür. A ilə B-nin fərqi 3, B ilə A-nın fərqi 1. Üstə gəl, bunların kəsişməsində olan 3, bərabər də 7-ni almış olarıq. Çalışmaların həlli zamanı bunlar haqqında daha ətraflı danışaraq keçək çalışmalara. İlk çalışma nömrə 1. Bir də nə yazır? Yazır N A, yəni ki A elementlərinin sayı 7, B elementlərinin sayı 9, N, yəni ki A ilə B-nin kəsişməsində olan elementlərin sayı 3 olarsa, A ilə B-nin birləşməsinin elementlərini tapın və dairələrin köməyi ilə təsvir edin. İlk öncə adi şəkildə nə edirik? Tapırıq. 1, 2, 7 A-da olanlar üzərinə gələrik. B-də olanları. Bundan da nə edirik? Çıxırıq. B-ni yazdım. 9-u, yəni 7 üzərinə 9 gəlib. Bu cəmdən də nə edirik? Çıxırıq. Yəni bu şəkildə də yaza bilərik. Cəm şəklində də zaten ardıcı olaraq hesablandığına görə yazmasa da. Buradan çıxarıq nəyi? Bunların kəsişməsində olan elementlərin sayı 3-ü 7 üzərinə 9 gələrik. 16, 16-dan da 3 çıxsaq, eləyəcək 13. Və bunu əgər dairələrin köməyi ilə yazmaq istəyiriksə, eləyirik. Ortaq elementlərin sayı 3-dür. Cəmi 7-dirsə, bu A olsun.
olsun P. Cəmi 7'dirsə 3 ortalıqsa 4 fərqdə 4 olacaq. Aynen B'nin fərqində. Onda B ilə də A'nın fərqində. Yəni cəmi 9'sa 9'dan 3 çıxırıq 6 olacaq. Və bundan sonra yəni bu şəkildə yaza bilərik. 4 üstəgəl 3 üstəgəl 6 bərabərdir neçə edəcək? 13 cavabını almış olarak. İkide ne yazır? Yazır ki n a yani ki a elementlerinin sayı a'nın elementlerinin sayı beraberdi 8. B'nin elementlerinin sayı beraberdi 10. Aynen B'nin birleşmesinin elementlerinin sayı 15 olarsa a B kesişmesinin elementlerinin sayını tapın. Daha önce biz neyini irdik? Biz bunun tapılması qaydası ilə də yuxarıda tanış olmuşduq. Yəni ki, əgər ki kəsişməni istəyirsə, birləşmədə olan elementlərin sayından, yəni 15-dən çıxırdıq. Başlayın, birləşməsi deyirəm. Yəni bunların cəmində olan elementlərin sayından. Cəmində nə var? Bunun əslində yuxarıda düsturun yazmaq yaddan çıxdı. Bunda yazaq, yəni kəsişməsində olan elementlərin sayının tapılması bu qaydasını yazmamışdıq. Eynilik. Biz əgər ki hər iki elementin hər iki çoxluğun elementlərin sayı məlumdursa, o zaman eynilik. N A üstəgəl N B bu cəmdən eynilik çıxırıq. Daha doğrusu bu cəmi yazsaq yanına çıxırıq nəyi? N A birləşmə B. Bundan sonra beraber olacak N A ile B'nin kəsişməsi. Bunu yaddan çıxartmayaq. Bu düsturdan da istifadə edirik. Düzdür. Yuxarıda məsələn ki, yuxarıdakı düsturda fərqlərin bilirdiksə, fərqinə görə də biz kəsişməsini tapa bilərik. Ama burada hər iki çoxluğun elementləri sayı məlumdursa və birləşməsinin sayı məlumsa, bax bu düsturdan istifadə edilir. İlk öncə A'nın üzerine, yəni ki 8'in üzerine neyirik? Gəlirik 10'u və buradan çıxırıq 15'i. Bu da bərabərdir. 8 üzerine 10'u gəlsək 18, 18'dən də 10'u 15'i çıxsaq, 1'dən neçə qalacaq? 3 qalacaq. Deməli A və B'nin kəsişməsinin elementlərinin sayı 3'ə bərabər olacaq. Yəni ki, burada da yaza bilərik. N A kəsişmə B bərabərdir 3. Növbəti çalışma 3'e baxaq. Görə 3 dənə yazır. Yazır A bərabərdir. A çoxluğu bərabərdir. 7, 8, 9, 10, 11. Yəni bu elementləri olacaq. B çoxluğun elementleri 5, 8, 11, 13 çoxluqların birləşməsinin elementlerin sayını tapın. Əlbəttə birləşməsinin elementlerin sayını tapmaq üçün eləyir. Hər iki çoxluqda olan elementleri cəmləyir. Biz bundan eləyir çıxırdıq bu iki çoxluğun kəsişməsində olan elementlerin sayını çıxırdıq. Ona görə də biz A ilə B'nin kəsişməsində olan elementlərin sayını da yazmalıyıq, yəni bilməliyik. Onuna görə də yazırıq ki, A kəsişmə B bərabərdir. 7 birincisində var, ikincisində yoxdur. 8 var, 1. Burada yazaq. Daha sonra sayını da 8. Daha sonra 9 yoxdur, 10 yoxdur, 11 var bir de. 8, 11. Yəni ki, N A kəsişmə B bərabərdir 2. N A bərabərdir neçədir? 1, 2, 3, 4, 5. 5. N B bərabərdir neçəyə? 1, 2, 3, 4-ə. 4-ə. Bunu da birləşməsində olan elementlərin sayını tapmaq üçün yazırıq. 5. Üstəgəl 4 çıxılsın 2 bərabərdir 7. Deməli bu iki çoxluğun birləşməsinin elementlərinin sayı 7-yə bərabər olacaq.
silaç növbət çalışmalara da davam edirik. Davam edirik növbət çalışma 4. Yazır ki A 4 5 6 7 8 çoxluğu B 1 3 5 7 9 çoxluqlarının kəsişməsinin elementlərinin sayını tapmaq üçün ilk öncə hər bir çoxluqda olan elementlərin sayını tapırıq. Daha sonra bunların birləşməsində olan elementlərin sayını da yazırıq. Yəni burada artıq bir dənə birləşməsində olan elementlərin sayını yazırıq ki n daha doğrusu hələ ki n-i yazmamışdan öncə yazaq ki A birləşmə B bərabərdir. Hansılardır? 4, 5, 6, 7, 8 olduğu kimi ya da 4, 5, 6, 7, 8. 3, 1 de 1, 3, 1, 3, 9. Qalanlar da ortaqdır məncə. 5 ilə 7 hər ikisində var. Buradan da məlum oldu ki, N A birləşmə B bərabərdir. 1, 2, 3, 4, 5, 6, 7, 8. Bir de sayaq. 3. Bu da 3, 8'e beraber oldu. N A bərabərdir. Neçə edir? 5'dir. N B bu da bərabərdir 5. Və biz bilirik ki hər iki çoxluğun elementlərin cəmindən olan birləşməsində olan elementləri çıxsaq bu iki elementin kəsişməsində olan bu iki çoxluqda olan bu iki çoxluğun kəsişməsində olan elementlərin sayını tapmış olaq. Üzvünü sayın arada dilim dolaşır. 5 üstəgəl 5 çıxsaq 8-i bu da bərabərdir. Neçə eləyəcək? 2. Deməli, bu iki çoxluğun kəsişməsinin elementlərinin sayı 2-yə bərabər olacaq. Mən hər dəfə yəni qaydanı düsturu yazmıram. Düsturu yazmağa ehtiyac yoxdur. Bir dəfə yəni bilsəniz hər dəfə onu təkrar olaraq hər məsələni yazanda təkrar olaraq yazmağa ehtiyac yoxdur. Əsas ki, qaydanı biləsiniz. Neyləyərik? İki çoxluğun elementlərinin cəmindən bu iki çoxluğun birləşməsində olan elementlərin sayını çıxsaq, neyləyərik? Bu iki çoxluğun kəsişməsində olan elementlərin sayını taparıq. 5 dənə yazır. Yazır N birləşmə. N deyirəm, A ilə B-nin birləşməsi bərabərdir 20. A ilə B-nin kəsişməsinin elementlərinin sayı bərabərdir 4. Olarsa N A üstəgəl N B-ni tapın. Yəni ki, A elementlərinin sayı ilə B elementlərinin cəmini tapmaq lazımdır. Bu cəmi bizdən istəyir. Bu düsturda burada xatırladaq ki, inirik sadəcə hər iki elementin ayrıqda cəmin tapmaq. Yəni ki, belə deyək də, bu iki çoxluğun elementlərinin cəmini tapmaq istəyir. Ortaqlar da bunun içində, yəni kəsişməsində olanlar da daxil olmaqla cəmi neçədir? O zaman biz kəsişmə və birləşməni biliriksə, birləşmənin üzərinə kəsişməni gəlsək, yəni ki, N A birləşmə B üzərinə gəldik. N A kəsişmə B bərabərdir N A üstəgəl N B olacaq. Və buradan da deməli nə olar? 20 N A birləşmə B 20-dirsə, bunun da üzərinə gəlsək N A kəsişmə B 4'tü. 4'tü. Burada 4'ü gəlsək, bu da bərabər deyəcək 24. Deməli, aynan A çoxluğun elementlərinin sayı ilə B çoxluğun elementlərinin sayı nəyə bərabərdir? 24'ə bərabərdir. Əlbəttə ki, bu artıq onların birləşməsində olan elementlərin sayı deyil. Ümumi elementlərinin sayıdır. Yəni, birləşməsi zamanı nə edirik? Birləşmə zamanı
artıq hesablayarkən kəsişmə, yəni burada ortaq elementlər hesaba alınmır. Yəni ortaq elementlərin yalnız biri yazılır. Bir dəfə ya biri yazılır da hər ikisi, yəni hər iki çoxluqda olan eyni elementlərdən yalnız biri yazılır. Bunu daha öncəki dərsimizdə öyrənmişdik. 6'da yazır ki, A və B çoxluqları verilmişdir. A çoxluğun elementlərinin sayı üstəgəl B çoxluğun elementlərinin sayı bərabərdir 18. Bundan sonra yazır ki, A ilə B-nin kəsişməsinin elementlərinin sayı bərabərdir 5 olarsa, A ilə B-nin birləşməsinin elementlərini daha doğrusu A ilə B-nin elementlərinin sayını tapın. Bunun üçün də daha öncə yəni bir düstur yazmışdıq. Bəlkə də yazmamışsa bir dənə də xatırladaq. İlk düsturumuzu, yəni ilk qaydanı buna görə yazmışdıq. Demişdik ki, N A üstəgəl N B çıxılsın nə? N A kəsişmə Yəni ki, kəsişməni bilirik, A-nı bilirik, B-ni bilirik. Bunu da yerinə qoyarıq. A ilə B-nin cəmi 18-dir. Yəni bu cəm 18-dirsə, diqqətli olaq, bu cəm 18 olduğunu bildiyimizə görə, daha sonra da burada olan kəsişmənin də elementlərinin sayını 5-i bilirik və biz əgər ki, bərabərdir N A birləşmə B-ni tapmaq istəyiriksə, 18'den çıxarıq 5'i beraber nesi edəcək? Aa, buradaki elementin sayı da 13. Ona göre de yani biraz diğer tarafta yazaq. 18 çıxılsın 5 beraberdi 13 cevabını almış olarak. Demeli çalışma nömrə 6'da aynen B'nin birleşmesinin elementlerin sayı 13'e beraber olacak. Növbət çalışma 7'ye baxa göre 7'de ne yazır? Yazır ki, N A bərabərdir 8, N A birləşmə B bərabərdir 20, N A kəsişmə B bərabərdir 3 olarsa N B-ni tapın. Yəni ki B-nin elementlərinin sayını tapın B çoxluğunun. Bunun üçün növbəti bir düstura müraciət edək. Yəni bu düsturu yazaq. Bunu da əlbəttə ki yadınızda saxlayarsınız. Əgər ki B çoxluğunun elementlərinin sayını tapmaq istəyirsə və bu cür birləşmə, yəni və ya digər çoxluğun elementlərinin sayı və bunların kəsişməsinin elementləri sayı məlumdursa, biz həmin bu iki çoxluğun birləşməsindən, birləşməsinin elementlərinin sayından, yəni N A birləşmə B-ni sayından çıxsaq, N A-nı daha sonra üzərinə gəlsək, N A ilə B-nin kəsişməsini bərabər olacaq N B-yə. İndi yerinə qoyub yazarıq. Deməli, A ilə B-nin birləşməsinin elementlərinin sayı nəyə bərabərdir? 20-yə. Yazırıq 20. Bundan çıxırıq A-nın elementlərinin sayını 8-i və üzərinə gəlirik. A ilə B-nin kəsişməsinin elementlərinin sayı neçə? 3-ü. Bundan sonra bərabər olacaq B çoxluğun elementlərinin sayı 20-dən 8 çıxsaq 12, 12 üzərinə 3 gəlib bərabərdir 15 cavabını almış olarıq. Keçək növbəti çalışma 8-ə. Bu səhifə, yəni ki, bitəndən sonra çalışmaları dayandırım, yəni ki, izahları dayandırım. Növbəti video izahda davamı olacaq. Çünki yorucu olmasın. Digər səhifəndə, digər video izahda izah edəcəm. İzləməyə davam edin. Növbəti video izahlarda ardı da gələcək. 8-də görək nə yazır? Yazır ki, N B bərabərdir 12. N A ilə B-nin birləşməsi 25. N A ilə B-nin kəsişməsi 5 olarsa A-nı tapın. Eyni qaydadır. Qayda olaraq eynidir. Sadəcə A-nı burada B-ni tapdıq. Biz də neynirik? İndi A-nı tapmış olarıq. Yəni bu birləşmədən nə var? 25-dir.
25'ten bu birləşmədən digər yəni ki məlum çoxluğun elementlərinin sayını çıxsaq neçə 12-ni çıxsaq və bunun üzərinə bu iki çoxluğun kəsişməsində olan elementlərin sayını əlavə eləsək 5-i bu da bərabərdir 25-dən 12-ni çıxanda eləyəcək 13. 13-ün üzərinə də 5 gələrək eləyəcək 18. Deməli A çoxluğun elementlərinin sayı nəyə bərabər olar? 18-ə. Biz izləməyə davam edin. Növbəti video izahlarda digər çalışmalarında izahı olacaq. Çox sağ olun, təşəkkürlər.